Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 4045-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə görkəmli şairimiz Rüfət Əhmədzadədən şeir təqdim etməyə çalışacağam. İnanıram ki, bu şeirləri də bəyənəcəksiniz. İlk təqdim etmək istədiyim şeir belə adlanır, Mənə qalsa. Heç vaxt belə asudə yatardım mənə qalsa, hər arzuma əlbəttə çatardım mənə qalsa. Qiymətdə olan bir sıra kələkbazları çoxdan, eylərdim ütül, tonla satardım mənə qalsa. Çoxdur işimizə hələ də əngəl olanlar, bir-bir çıxarıb işdən atardım mənə qalsa. Zəhmətsiz olan keyfə soğan doğramağım var. Biraz da sarımsaq da qatardım mənə qalsa. Hərdən coşuram, onda çəkirlər cilovumdan. Olmazsa belə, güya batardım mənə qalsa. Olmazsa belə, güya batardım mənə qalsa. Mənə qalsa. Növbəti təqdim edəcəyim şeir Vaqif Sayağı yazdığı bir şeirdir şairin və belə adlanır, Hayıf ki, yoxdur. Deyir, bizim kəndimizdə gözəl klub var, qeydinə qalanı hayıf ki, yoxdur. Müdür axşama dək oturur bekar, bir vərək planı hayıf ki, yoxdur. Binaya baxanda adam ruhlanır, işini görəndə ürək yanır. Nə vaxt açıq olur, nə vaxt bağlanır, qapıda elanı, hayıf ki, yoxdur. Yan-yana düzülüb geniş otaqlar, nə dərnək rəhbəri, nə məşxələ var. Qalıb toz altında kamança, dəf, ta, götürüb çalanı, hayıf ki, yoxdur. Sınıq stullarla doludur zalı, qirayətxananın yamandır halı. Neçə işçisi var, qazet şurnalı, səhmana salanı, hayıf ki, yoxdur. Bezmiş iç müdürün bu vərdişindən, niyə çəkməyirlər görən işindən, tutub yaxasından, klub işindən, hesabat alanı, hayıf ki, yoxdur. Tutub yaxasından, klub işindən, hesabat alanı, hayıf ki, yoxdur. Hayıf ki, yoxdur. Əziz dostlar, növbəti təqdim edəcəyim şeir Ələsgər Sayağı belə adlanır. Xəbərin varmı? Vədə verib boş-boş ötən, ilindən xəbərin varmı? İndi səsin enib pəsə, zilindən xəbərin varmı? Sən ki gəlin, gəldin bizə, həsrət qaldıq şirin sözə. Zibilin çıxıbdı dizə, külündən xəbərin varmı? Böyüklərə həlim oldun, iradəndə alim oldun, kiçiklərə zalim oldun, dilindən xəbərin varmı? Lovğalanma hər dəfəsən, çevrilmişsən hədəfəsən, çox da deyirsən dəvəsən, filindən xəbərin varmı? Çox da deyirsən dəvəsən, filindən xəbərin varmı? Xəbərin varmı? Dinlədiyirsən, çox sağ olun, təşəkkür edirəm əziz dostlar.
minnətdarlığımı bildirirəm. Əziz dostlar, kanalımızın dəyərli abunəçiləri, izləyiciləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqarın Ustub kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.